Prezident İlham Əliyev aprelin 25-də Fransa Respublikasının Milli Assambleyasının deputatı, Fransada Azərbaycanın Dostları Assosiasiyasının prezidenti Jean-François Mansel'in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Fransa Milli Assambleyasının deputatı, Fransada Azərbaycanın Dostları Assosiasiyasının prezidenti Jean-François Mansel'in Azərbaycanın yaxın dostu olduğunu vurğulayan prezident İlham Əliyev ölkələrimiz arasında münasibətlərin inkişafında onun rolunu xüsusi qeyd etdi. BMT-nin Sivilizasiyalar Alyansının Bakıda keçirilən 7-ci qlobal forumuna toxunan dövlətimizin başçısı toplantıya artıq bir çox ölkələrdən qonaqların gəldiyini dedi və tədbirdə Fransanın geniş nümayəndə heyəti ilə təmsil olunmasından məmnunluğunu bildirdi. Prezident İlham Əliyev forumun eyni zamanda ikitərəfli münasibətlərin müzakirəsi üçün də yaxşı imkan yaratdığını vurğuladı. Dövlətimizin başçısı Jean-François Mansel'in ölkəmizə səfərinin uğurlu olacağını əminliyini ifadə etdi. Fransa Respublikası Milli Assambleyasının deputatı, Fransa Azərbaycan Dostları Assosiasiyasının prezidenti Jean-François Mansel indiki mürəkkəb şəraitdə Azərbaycanın ədalətli mövqeyini dəstəklədiklərini vurğuladı. O, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizama salınmasında Fransa hökumətinin ədalətli mövqe nümayiş etdirməsi və Fransa ictimaiyyətinin Azərbaycanı daha yaxından tanıması istiqamətində işlər apardıqlarını dedi. Parlamentlərarası əməkdaşlığa toxunan Jean-François Mansel, Azərbaycanın Fransa parlamentlərarası dostluq qrupunun rəhbəri, Azərbaycanın birinci xanımı Mehriban Əliyeva ilə sıx dostluq və əməkdaşlıq əlaqələrini məmnunluqla qeyd etdi. Görüşdə BMT-nin Sivilizasiyalar Alyansının 7-ci qlobal forumunun əhəmiyyətindən danışıldı. Azərbaycan-Fransa ikitərəfli əlaqələrinin inkişafından məmnunluq ifadə edildi və bu əlaqələrin bundan sonra daha da möhkəmləndiriləcəyi əminliklə qeyd olundu.